Bugün Xarici İşlər Naziri Ceyhun Bayramov BMT'nin iqlim dəyişmələri üzrə Çərçivə Konvensiyasının icraçı katibi Simon Stil ilə görüşüb. Xarici İşlər Nazirliyindən RTV-yə bildirilib ki, görüşdə BMT'nin iqlim dəyişikliyi üzrə Çərçivə Konvensiyasının tərəflər konferansının 29-cu sesiyası ilə bağlı hazırlıq işləri və təşkilatı məsələlər müzakirə olunub. Nazir Ceyhun Bayramov ölkəmiz tərəfindən xüsusilə son dövrlərdə ətraf mühitin mühafizəsi bərpa olunan enerji mənbələrinə keçid üzrə əməlli addımların atıldığını, ötən il keçirilən COP28 samitində Azərbaycanın bir sıra qlobal öhdəliklərə qoşulduğunu diqqətə çatdırıb. Azərbaycan tərəfindən COP29-un məzmun o cümlədən təşkilatçılıq baxımından yüksək səviyyədə keçirilərək COP29 irsinin iqlim dəyişikliyi üzrə mübarizə sahəsində beynəlxalq səylərə töhfə olacağına dair inam ifadə olunub. İcraçı katib Simon Stil Azərbaycan tərəfindən COP29-a ev sahibliyi çərçivəsində aparılan hazırlıq işlərinin yüksək peşəkarlıqla davam etdirilməsinin məmnunluq doğurduğunu vurğulayıb.